Salam, hoş gördük. Yeniden sizinle həmiş olduğu kimi mənəm. Həkim, psixoterapiyat, bədən dili üzrə mütəxəssis, yalancı, ekspert Elnayir Əyimov, Tambovski. Bugünkü mövzumuz evliliklərdə bir qadın boşanandan sonra onun etdiyi təməl iki səhvdən danışacaq. Adətən qadın boşananda ətrafda, kənarda belə bir kəlmələr işlənir. Qadın tək qalmamalıdır, tək qalan qadın tək anadır və yaxud da əvvəl əlavə olaraq uşağı da varsa və yaxud da bu şəkildə deyirlər, tək qadın yarım qadındır və insan buna görə də nə edir? Yenidən münasibət qurmaq istəyir. Deyək ki, yeni insanlarla yazışır, yeni insanlarla tanış olur. Amma çox vaxt bunlar sözsüz ki, qadının öz istəyindən irəli gəlmir. O ki, evlilik müddətində bəzi hormonlar var idi. Dopamin, oksitosin, ondan sonra serotonin, endorfin, hansı ki bunlar artıq onun həyatına çatışmamağa başlayır və onu bir növ tarazlamağa çalışır. Lakin tarazlarkən boşanma təbii ki, hər hansı bir səbəbdən baş verib, yəni səbəbləri dəqiq ki, bilinmir. Yəni, öz elə bil ki, yanlış davranışı ilə, yəni yıxılmış zeyni ilə yenidən münasibət qurmağa başlayır ki, bu da davamlı olaraq yeni ayrılıqları aidən gətirir, çıxardır. Yəni, hər dəfəsində də özü daha ağrılı, daha çətin olur, dözülməz olur məsələ. Burada əsas nə edilməlidir? Ümumiyyətlə, qadın ki, boşandı, o ümumiyyətlə, 6 ay heç kimdən münasibət qurmamalıdır. Ola bilər, kimdənsə yazışsın, dərdini boşaltsın, dərdini danışsın, ürəyini boşaltsın. Yəni, bu o qədər çox önəmli deyil. Amma 6 ay ən azından münasibət qurmamalıdır. Və digər səhv də qadın boşanandan sonra bu, elə bil ki, hormonal çatışmazlığı tarazlamaq üçün özünü tamamilə uşağına verir. Yəni, necə uşağına verir? Buna hipertərbiyə deyilir. Həddindən artıq çox qoruyucu valideynə çevrilir ki, məsəl ki, uşağa deyir ki, onu eləmə, bunu eləmə, ora baxma, bura baxma, ona qoşulma, bura qoşulma, sən eləməzsən, mən eləməyə çağır və yaxud uşaq bir şey eləməyə çalışır, deyək ki, uğurlu alınır. Deyir ki, sən məni çağırsaydın, daha az zərərlə qutarardın. Daha, mən nə bilim, filan şey olardı. Sən hələ balacaqsan, sən necə deyilə ora getmək olmaz, hələ böyüməmsən, səni pis yola çəkərlər, kimlərsə səni uğurlayar və elaxır və s. Yəni, bu şəkildə uşağı böyütməyə çalışan ana uşağı, demək olar ki, özü də bilmədən şikəst edir. Uşaq artıq emosional insandan asılı vəziyyətə qalır, həyatda öz yerini tuta bilmir. Və bir digəri, uşağa, belə deyək ki, valideyn öz uşağı vasitəsilə öz arzularını yerinə yetirir. Məsələn, deyir ki, sən hökmən həkim olmalısan, ya da mühəndis olmalısan, sən hökmən filan şey oxumalısan, sən hökmən filan yerə getməlisən. Yəni, bir sözlə, uşağın dəyərlərini deyir, ələ keçirir və nəticədə gələcəkdə öz güvənsiz, öz dəyəri aşağı bir uşaq böyüyür. Yəni, bu iki səhv boşanmış qadınlar tərəfindən tez-tez edilməkdədir. Birincisi, ayrılıqdan sonra tez münasibət qurmaq, hansı ki, bərpa vəziyyətini gözləmədən. Və ikincisi də ki, həddindən artıq uşağına qarşı tutucu, düzdür, yaxşı niyyətlərindədir. İstəyir ki, öz hormonal balansını təmin eləsin, eyni zamanda uşağı üçün yaxşı bir şeylər etsin. Lakin uşağa qarşı tutucu, hiper tərbiyə nümayiş elətdirmək uşağı da eyni zamanda nə edir? Şikəst edir. Bugünlük bu qədər. Sağ olun.